Salam değerli Hüseyin TV izleyicileri, her birinizi salamlayıram. Sizinle mən siyasi blogger Orxan Ağayevdir. Bir qazimiz 19 yaşında Maştağa kəndində baxımsız vəziyyətdədir. Yəni heç bir nazir, məmur, icra başçısı gedib onu ziyaret eləmir. Gəlin həmin videonu izləyək, ondan sonra ürək sözlərimi həmin kəslərə deyəcəyəm. Buyurun. Hörmətli Yaşat Fondunun rəhbərliyi, sizdən çox xahiş edirəm. Mən hal-hazırda Məştəbə kəndində Seyid Əkbər qazimizin yanındayım. Seyid Əkbər 19 yaşındadır, artıq sağ ayağı amputasiya olub, sol ayağında qəlpələr var və heç kəs, heç bir qurum gəlib qazimizi ziyaret edib, nə var, nə yoxdur deyən yoxdur. Xahiş edirəm, Yaşar Fondunun rəhbərliyi. Gəlib Seyid Əkbəri baş çəkirsiniz. Xahiş edirəm, yalvarıram ki, mənim dostlarımla bayırda çıxıb gəzə bilməyim, dolama bilməyim. Protest istəyirəm, məncə ayağa qalxmağım istəyirəm, başqa heç bir şey mənə lazım deyil. Mən xahiş edirəm onlardan, bir ata olaraq gəlsin bir bizə baş çəksinlər, bizə Seyid Əkbəri dəstək olsunlar. Gördünüz, 19 yaşlı Maştağa sakini qazimiz. Qardaşımız, canımız, ciyərimiz. İnsan mərddir. Çünki o Maştağalıdır. Çünki o bizim qandandır. İlham Əliyev, sən bu düdük məmurları niyə qulağını burmursan? Danışanda kişi kimi dəmir yumruq zat danışırsan. Hana oğraş yığınları. Niyə gedin mənim qazimə büyüləri baş çəkmirlər orada? Ay alçaqlar, ay ermənidən törənənlər. Niyə büyüləri qazi protez istəməlidir sizdən? O bu vətən uğrunda gedib canını qoyub, ayağını itirib. Niyə görə siz ölkənin milyardlarını talamalısınız? Evladlarınızı, arvadınızın yıpqasının altında gizlətməlisiniz? Amma bu qazi bir ayağını itirməlidir. Hələ gör, nə qədər bizim qazilərimiz var. Düdük yığını, oğraşdan əmələ gələnlər. Nə vaxt adam olacaqsınız, siz? Nə vaxt bu qazilərimizə sahib çıxacaqsınız? Ölkənin milyardlarını talan eləmiş kimi, bu azmış kimi hələ qazilərimizi şikəs qoymaq fikriniz var. Sizi pas soxarıq, İlham Əliyev. Oğraş yığını, oğraş. Niyə görə büyüləri bu qazilərin vəziyyəti bugündədir? Sonra deyirsiniz, blogerlər peçimizə odun qoyur. Sizin peçinizə pas soxmaq lazımdır, odun yox. Siz bu qaziləri, bu oğulları 19 yaşlı, 18 yaşlı qardaşlarımızı əlsiz ayaqsız qoymuşsunuz. Çünki siz oğraşdan betərsiniz. Bu qardaşa yardım olunmasa, İlham Əliyev, sənə sabaha kimi vaxt verirəm, sənə peçü elə bir odun qoyacaq. Onu hələ tarixində heç kim qoymayıb sənə. Ona görə də məmur oğraşlarını göndər, qaziyə yardım eləsinlər. Özə cəl, tez bir şəkildə.